kənd təsərrüfatı rayonlarımızdan biri olan Saatlı rayonundayıq. 12-ci panel müzakirədir. İl ərzində ondan artıq iqtisadi rayonda, o cümlədən Naxçıvan Muxtar Respublikasında, azad olunmuş ərazilərdə, Zəngilanda, Xankəndidə bu tədbirlərin keçirmişik. Aqrar sığorta fondu pambıq sahələrini bir çox risklərdən sığortalayır. Yəni əlavə olaraq leysandan da sığortalayırıq. Bitkiçilik təsərrüfatlarının qida təhlükəsizliyi sahəsində vətəndaşlarla mütəmadi olaraq görüşlər həyata keçiririk. Saatlı rayonundan olan 22 sahibkara 504 milyon manat güzəştli kredit vermişik. Kənd təsərrüfatı istiqamətində çalışan işə götürənlərlə, sahibkarlarla 3 əsas istiqamətdə proqramlarımız var. Biznes İnkişaf Fondu vəsaiti ilə isə 80 milyondan artıq sahibkarlara vəsait Vermişsiniz. 2 hektardan 32 sendən pamba yığmışam. Amma o 2 hektardan cəmi 300 kilo pamba yığmışam. Dedi arxayın ol verəcək. Yəni hələ də verilir ki, nə də verilir. Bugün 17:20-də fermerin real dostu